Hər vaxtınız xeyir. 5-ci sinif riyaziyyat dərsliyindən növbəti video dərsimizə başlayırıq. Asus kitablarda səhifə 125-i. Mövzumuzun adı kvadrat ve düzbucağının sahəsidir. Bundan qabaqki video dərsdə də biz eyni mövzunun izahını vermişdik. 6 tapşırıq həll etmişdik həmin səhifədə, 124-cü səhifədə. İndi 125-ci səhifədə 7-ci tapşırıqdan davam edəcəyik 11-ci tapşırığa kimi, 11-ci tapşırığa daxil olmaqla. Məsələlərin tapşırılan izahına baxacağıq. Amma izaha başlamışdan əvvəl həmişəki kimi məlumat verim ki, video dərsləri rahat formada necə tapa bilərsiniz? Bunun üçün kanalımızın üzərində vurun. Kanal sizə daxil olandan sonra burada 1, 2, 3, 3-cü yerdə oynatma listələri var. Bax burada. Bunun üzərində vurursunuz. Əgər rus və ingilis dilindədirsə YouTube-uz, burada playlist, Azərbaycan dilindədirsə bu sözün yerində mahnı siyahısı yazılacaq. Eyni sözlərdir. Sadece o farklı dillerde. Buradan sonra bu tür siyahlar açacağız ve size 5. sınıf riyaziyyat dersleri lazımsa bakın bak burada oynatma listesinin tamamını görüntülü yazısının üzerinde vurursunuz. Vurduktan sonra ardıcıllıkla 5. sınıfa ait sayfaların izahı ardıcıllıkla burada çıkmış olur. Burada ürev isteyen videonun üzerinde vurup rahat şekilde video dersleri izleyebilirsiniz. Çünkü bizim kanalımızda riyaziyyat derslerinin her bir sayfasında olan mövzuların etraflı izahı, hepsinin her bir sayfada olan tapşıran denedine her birinin etraflı izahı verilmiştir. Esselam. Bak, eğer kanal sizin için yararlıysa mütlak şekilde bir dakika bildirişi bağlayın. Bildirişlere bağlayayım. Ha. Kanal sizin için yararlıysa mütlak şekilde kanala abone olun. Ve zeng işareti üzerinde basın ki bütün paylaşımlardan ve bildirişlerden ilk siz haberdar olasınız. Video dersleri izleyerken de reaksiyon vermeyi de aktif olun. Yani ki komentlerde aktif olun veya video dersi beğenirsen like edin, beğenmirsen unlike edin. Komentlerde ürək sözlerinizi yazabilirsiniz, şikayetinizi, təklifinizi, sualınızı, iradınızı vesaire vesaire ne istiyorsanız yazabilirsiniz bu formada. Heh, bütün bu məlumatları verdik. Geçek meselelerimize göre yine meselelerdir. Oxuyuram 7-ci məsələni, gəlin diqqətini oxuyaq. Şəkildəki fiqurların sahəsini onların kiçik düz bucaqlara ayırmaqla onları düz oxumadım. Tez oxuyuram cümləni. Şəkildəki fiqurların sahəsini onları kiçik düz bucaqlara ayırmaqla tapmaq olar. Böyük fiqurun sahəsi onu təşkil edən düz bucaqların sahələri cəminə bərabərdir. Şəkildəki fiqurların perimetrlərini və sahələrini hesablayın. Sahələrini hesablamağın müxtəlif yollarını araşdırın. Gəlin birinci başlayaq. Perimetrlərini tapaq, sonra sahələrini tapaq. Elə şəkili böyüdüm. Bir dəqiqə plusanı. Ha, şəkili böyütdük. Qələmi də biraz nazikləşdirək. Çox qalın görsənməsin. Şəkil böyüyəndə. Baxın. Belə bir fiqur verilib. İndi biz bunun perimetrini tapmağa çalışacağız. Bunun perimetrini tapmaq bizim için asandır. Çünkü buna bütöv bir dənə yekə düz bucaqlı kimi baxsaq, bütöv yekə düz bucaqlı kimi baxsaq, bu düz bucağın eni 7'dir. Baba eni 7'dir. Veriblər bizə. Uzunluğu isə bak, 5, 10, 15'dir. Yəni bura 15'dirsə, bu tərəfdə 15'dir. Bura 7'dirsə, bunun qarşı tərəfi burada 7'dir. Vəssalam, perimetrini biz bu forma tapa bilərik. Perimetr düzüstündən düz bucağının perimetr düzüstü neydi? Perimetr bərabərdir. 2 vur A üstə gəl B. Mən burada yazmıram 3 saat. Yəni ki, düsturu yazmıram. Birbaşa həlli yazıram. Perimetr bərabərdir. 2 vurulsun. A üstə gəl B. Yəni ki, 7 üstə gəl neçə? 15. En üstə gəl uzunluq. 7 üstə gəl 15. 7 üstə gəl 15. Bu formada. Bu da bərabərdir. 7 15 neçədir? 22. 2-ni 22-yə vuranda 44. 44 santimetr. Mən burada səliqəsi formada yazdım. Əsas düz başa düşün. Mən bunun perimetri neçə oldu? 44 santimetr. Perimetrini tapdıq bu fiqurun. Biz diblə sahəsini tap. Perimetrlərini və sahələrini tap deyib bizə. Gəlin bunu biraz da nazikləşdirəyim ki, həlləri rahat yaza bilim. Sahəsini tapmaq üçün eyni formada, çünki biz bilirik ki, S nəyə bərabərdir? A vur B'ye. Yani ki enini uzunluğa vurmakla düz bucağının sahəsini tapmaq olar. Biz de bilirik ki bunun enine 7 demişik. Uzunluğuna 15. Yani ki 7'ni 15'e vururuz. 7 vur 15 neyse edilir? 70 o 35. 105. Deməli 105 kvadrat santimetre. Düzdür mü? Düzdür. Müxtəlif yollar diye araştırın. Burada sahəni tapmaq üçün başka bir yol da var mı? Elbette var. Başka yol ne olar?
Baxın, biz bunun enli 7 olduğunu bilirik, düzdür. Deməli, bunun da uzunluğu 7'dir. Bay 7'dir, düzdür. Deməli, bunun qarşısı xəttdir, bunun da uzunluğu 7'dir. Deməli, bunu bu formada istəyirsiniz, tapa bilərsiniz. Bu balaca düz bucaqlıya baxırsınız. Bak, 5'in 7'ye de. 5 vur 7. Bunun sayısı neçə olur? 35. Bunun sayısı oldu 35. Bu balaca düz bucağının. Bəs bu burada 7 vur 5. 35. Bəs bu balaca düz bucağının sayısı bura 5'dir, bura 7'dir. 5'i 7 vur 35. Sonra bu sahələri, balaca kvadratdan düz bucaqlı olan sahələrini topluyoruq. 35, 35, 35. 3 ilə 35-i toplayanda tezdən 105 kvadrat santimetr cavabını tapacaq. Bax, burada cümlədə bunu demək istəyirəsinə bax. Böyük fiqurun sahəsi onu təşkil edən düz bucaqların sahələri cəminə bərabər. Yəni bunu 3 dənə düz bucaqlı təşkil edir və 3 dənə düz bucağın ayrı-ayrı sahələrini tapıb toplaya bilərik. Keçdik ikinci suala. Burada perimetri birinci tapmağa çalışaq. Perimetr üçün biz tərəfləri toplamalıyıq. Buranın 5 olduğunu bilirəm onsuz da. Bu heç, düzdür mü? Buranın 4 olduğunu bilirəm. Verib də mən 4 santimetr toplayarıq. Problem deyil. Amma deyirsiniz ki, axı buranın uzunluğunu bilmirəm. Bax buranın. Buranı verməyib mənə. Buranı verib. Hələ ki, əlimizdə olanlar qırmızılayım. Bax bura 5'dir. Düzdür, verib. Buranın 12 olduğunu verib. Baxıram ki, 2 dənə uzunluğu bilmirəm. Bir buranı perimetri tapmaq üçün. Qırmızıladıqlarımı bilirəm de. Bir bura, bu xəttin uzunluğu, bir de bu xəttin uzunluğu bilmirəm. Amma rahat şəkildə təyin edə bilərik. Baxın. Bu xəttin ümumi uzunluğu 12 santimetr. Düzdür. Bu xəttin eynisini burada çəksəm. Bax, qırıq-qırıq xəttlərlə göstərim sizə. Bacardığım qədər. Xətti çəkim silərəm sonra. Baxın. Mən buna düz bucaqlı kimi baxsam. Düz bucaqlı kimi baxsam. Bax, belə eləsəm. Sileceğim bunu. Bu nə olar? Düz bucaqlı olar. Düzdür. Bütöv düz bucaqlı. Bura 12 santimetrdirsə, onda burada bütöv 12 santimetr olar. Yəni ki, bura 5'dirsə, deməli bura neçə olar? 7 olar. Çünki bu bütövlükdə 12 olmalı axı. Qarşı tərəfə 12 olduğu üçün. Və bura, bax buradan bura qədər olan 7'dirsə, deməli bu da 7'dir. Başa düşdünüz? Yəni bunu bu cür tamamlayıb belə baxa bilərəm. Bura 7'dirsə, burada 7 olmalıdır. Ona uyğun artıq, yəni bunu silim. Sizin fikrinizi qarışmasın deyə. Ona uyğun buranın 7 olduğunu tapdıq. Bax, buranın 7 olduğunu tapdıq. Buranın 7 olduğunu bildimsə artıq perimetr tapmaq mənim üçün daha asan oldu. Qaldı bir dənə buranın uzunluğu. Buranın uzunluğunu necə təyin edərəm? Baxın, bu tərəflə bu tərəf. Bax, bu tərəfi uzada bilərəm də mən. Bax, uzadım hələlik göstərim sizə. Bax, belə uzatdım. Düzdür, bu xətti uzatsam. Deməli, bu xəttin uzunluğu ilə bu xəttin uzunluğu bir-birinə bərabər olmalıdır. Və mən bilirəm ki, buradan bura qədər olan məsafə 4'dür. Və buradan bura qədər olan məsafə 5'dirsə, bax bura 5'dirsə, bu da bunun qarşı tərəfi olduğu üçün burada 5'dir. Yəni ki, buradan bura 4, buradan bura 5. Neçə oldu ümumilikdə? 9, düzdür. Yəni bu xətt ümumilikdə 9'sa, deməli bunun qarşısındakı bu xətt də 9'dur. Yəni bunlar silək. Səbirli olun. Deməli burada bax bu xəttin də 9 olduğunu tapdıq. Bəsən, bundan sonra perimetri tapmaq bizim üçün asandır. Perimetr nəyə bərabər olacaq? Perimetr bərabərdir yazırsınız. Burada yazım sol silərik. Perimetr bərabərdir. 9 üstə gəl. 5 üstə gəl. 4 üstə gəl. 7 üstə gəl. 5 üstə gəl. 12. Baxaq heç nə yadımızdan çıxmadı. 9, 5, 4, 7, 5, 12. Hamısını topladıq. Və bunlar da cəmi nəyə bərabər olacaq? Toplasaq 14, 18, 25, 30, 42. Perimetrin 42 olduğunu tapdıq. 14, 18, 25, 30, 42. Düpbədüz. İndi bunu silirəm. Perimetri tapdıq. Hamısı aydın oldu. İndi gəldik sahəni tapmağa. Bunun sahəsini tapmağa çalışaq. Bunun sahəsini tapmaq üçün nəyəcəyik? S bərabərdir. Birinci yol. İki cür yol deyəcəm sizə. Çünki biz düz bucağın sahəsini tapmağı bilirik də belə tapa bilmirik axı. Birinci yol odur ki, bayaq dediyim kimi, bunu bu formada düz bucaqlıya tamamlayaram. Bunu düz bucaqlıya tamamlasam, yekə bir dənə düz bucaqlı kimi baxaram buna. Yekə düz bucağın sahəsi nəyə bərabərdir? Eni 9, uzunluğu 12. Yəni bu düz bucağın. 9-u 12-yə vuraram. Deyərəm ki, cavab oldu 108. Yəni bu mənim tam cavabım deyil. Yəni bu yekə düz bucağın sahəsi 108-dir. Amma mən bu rəngli hissənin sahəsini tapmaq lazımdır. Amma bu bütövlükdə 108 olur. Bu balaca düz bucaqlının sahəsini taparam. Bir dənə də kənarda yazıram. S bərabərdir 4 vur 7 bərabərdir 28. Bax bunu 4 buradır, 7 buradır. 4 vur 7, 28. Sonra da 108-dən 28 çıxaram. Daha bura yazmıram. 108-dən 28 çıxırsa olur 80. Bax buranın sahəsinin 80 olduğunu tapdıq.
Nə formada tezlənirəm. Düz biz onun ümumi sahəsini tapdıq. Amma əslində mənim, mənə lazım olan fiqur bu rəngli olandır. Bu rəngli olana aid deyil axı bu hissə. Mən bütövlükdə buranın 108 olduğunu tapdım. 108-dən bu hissə, yəni 4 vur 7, 28-i çıxsam, 108-dən 28-i 80-i tapıram. Deməli bu rəngli hissə, yəni ki mənə lazım olan fiqurun sahəsi 80 kvadrat santimetrdir. Bu oldu bir yol. Digər yolu göstərirəm sizə. Digər yolda bunu düz bucaqlara ayıraram. Bax bu formada. Belə bir xətt çəkərəm. Bu fiqur nədirsə, görüm ki 2 dənə düz bucaqlı alındı. Buranın sahəsi neçədir? Bax, 9-un 5-ə də tərəfləri. 9-u 5-ə vuram. Buranın sahəsinin 45 olduğunu tapdım sahəsi. Buranın sahəsi neçədir? Bax, 7, 5 ölçülərinə bax onu 7, 5. 7-ni 5-ə vuraram 35. Buranın da sahəsinin 35 olduğunu tapdım. Sonra da bunları toplayıram 45 ilə 35. Ümumilikdə fiqurun sahəsinin 80 olduğunu tapdıq. Keçdik digər tərəfə. İndi yenə də burada perimetri tapmağa çalışacağıq. Ağ yerimiz de var. Burada yazarız. Perimetre bərabərdir. Tərəflər toplamalıdır. Bura məlumdur 18. Qırmızı ilə gedim üstündən. 18. Burada məlumdur 8. Bu da məlumdur 7. Əla. Hamısı hələ ki məlumdur. Bu da məlumdur 2. Amma bu 2 dənə xəttin uzunluğunu bilmirəm. Amma tapa bilərəm. Çünki bura 18-dirsə. Baxın. Bax, bunu da belə uzun bir xətt kimi fikirləşsək. Baba. Sesi götürdüm. Bax elə bir ki bu xətti bura kimi uzatsam, xırda xətlərindən çəkdim. Uzatsam burada 18 olmalıdır. Burada bütövlükdə düzdür. Və bura 7-dirsə, burada 7-dir. Bax burada 7 olur. Bax bura, lap çəkimdə qoy bunu. Bura 7-dirsə, burada 7 olur. Amma bu xətt ümumilikdə, bax bütöv ümumilikdə 18 olmalıdır. Çünki bunun qarşı tərəfidir. Buradan bura 7-dirsə, bu da bütövlükdə 18-dir. 18-dən 7 çıxıram, deməli bura neçədir? 11-dir. Bax bu xətt, bax bu xətt 11-dir. Əla. Demək buranı da təyin elədik. Buradan bura qədər məsafənin 11 olduğunu. İndi nə qaldı? Bir də nə qaldı? Bu xəttin uzunluğunu tapmaq. Bu xəttin uzunluğu da necə tapa bilərik? Baxın. Bura 8-dirsə, bura 8-dirsə, burada 2-dirsə. Bax buradan bir dənə belə xətt çəksəm mən, belə bir xətt çəksəm, bax bunları birləşdirsəm, bax belə uzun bir xətt çəksəm, bura 8-dirsə, burada 8 olmalıdır. Düzdür, ümumilikdə burada 8 olmalıdır. Ama burada 2 santimetri bu hissə təşkil edir. Deməli, qalanı, burada bütövlükdə 8 isə, ikisi burada isə 8-dən 2 çıxıram. Deməli, 6 santimetr bu xəttdir. Bu xəttdə bununla qarşı tərəflərlər, düz bucağın qarşı tərəfləri. Yəni, bura 6-dırsa, burada 6 olmalıdır. Bax, buranın da uzunluğunu tapmış olsun. Yəni, altdan başlayaq, toplaya-toplaya gedək, perimetri tapmaq olsun. 6, üstə gəl 18, üstə gəl 8, yəni ki, bu xətt. Üstə gəl 7, üstə gəl 2, yuxarı qalxdı, üstə gəl sol tərəfə gedir 11. Və salam. Bu da oldu bizim perimetrimiz. Yəni ki 24, üstə 8, 32, üstə gəl 7, 39, üstə gəl 2, 41, üstə 11 gələndə 52. Tezdən toplayın, baxım. 13, 20, 28, 34, 44, 52. Düpbədüz. Perimetrimiz hazır. İndi keçək bu düz bucağının sahəsini tapmağa. Sahənin nə forma tapa bilərik? Birincisi, xətt çəkilmişkən buradan göstərməli. İki, düz bucaqlıya ayıraram. Bax, bir düz bucaqlı bu, bir düz bucaqlı bu. Düzdür. Bayaq bunu tapmışdıq. Nasıl tapmışdıq buranı? Deməli, bura 8 isə demişdik ki, burada 8 olmalıdır. Deməli, bura 6. Həm, buranın 6 olduğunu tapmışdıq. Deməli, iki dənə düz bucaqlıya ayırdıq bu fiqurumuzu. Birinci, bu düz bucağının, bax, bu yuxarıdakı böyük düz bucağının sahəsini taparam. 6-nı vuraram 18-ə. Nəsə oldu? 108. Buranın sahəsi 108 oldu. Sonra da bu balaca düz bucağın sahəsi taparam. 2 vur 7. Ölçülər 2 ilə 7-dir. Bunun da sahəsi oldu 14. 108 ilə 14 toplayaram. Sahə oldu. Burada yazım. S bərabərdir. 108 ilə 14 toplayaram. Sahə oldu. 122 kvadrat santimetr. Bu oldu bizim cavabımız. İkinci üsulumuz bayağı da göstərdiyimiz kimi. Bunu bütövlükdə, bu formada çəkərəm. Bütövlükdə. Baxın bu formada. Tamamlayaram düz bucaqlıya. İkinci üsulum budur. Sonra birinci, həmin o böyük düz bucağın, bütövlükdə düz bucağın sahəsini taparam. Yəni ki, 8 vur 18. 8-i vuraram 18-ə. Cavab olur 864, 144. Sonra bu ümumilikdə 144-də bu ağ hissəni çıxaram ki, mən bu göy hissənin sahəsini tapım. Bu ağ hissənin də sahəsi nə qədərdir? S2 yazında birinci, ikinci. 2 santimetr buranın uzunluğudur. 11 santimetr buranın. 2-ni 11-ə vuraram. 2 vur 11, cavab elədi 22. Deməli 144-dən 22-ni çıxaram, 144-dən də 22-ni çıxaram.
Cavab olar 122. Bu da olar bizə lazım olan həmin bu göy fiqurun sahəsi. Vəssalam. Bunu da silək, şəkili biraz balacalaşdıraq, qayıdaq normal vəziyyətdə izahlarımıza, qələmimizi də qalınlaşdıraq. Keçdik bu neçənci tapşırıq idi? 7-ci tapşırıq idi. Keçdik 8-ci tapşırıqa. Oxuyuram. Uzunluğu 1,25 metr, eni 0,18 metr olan masanın üzərindəki süfrə hər tərəfdən 0,15 metr sallanır. Süfrənin kənarına tikilmiş ipək lentin uzunluğu nə qədərdir? Deməli, baxın, diqqətlə oxuyaq, rahat təyin edəcəyik. Deməli, uzunluğu 1,25 metr, eni 0,18 metr olan masadır. Valla, belə göstərəm, bu masanın üstüdür. Gözlə gördüyümüz bu masanın üstüdür. Elə bir ki, yuxarıdan görürsünüz də. Təsəvvür edin. Təsəvvür edin ki, bu yuxarıdan baxırsınız. Bu nədir? Stolun üstüdür. Stolun üstünü görürsünüz. Və deyir ki, uzunluğu 1,25 metrdir. Qoy, bura olsun 1,25 metr. Və eni 0,18 metrdir. Buradan bura məsafə olsun 0,18 metr. Düzdür. 1,25, 0,18. Üzərindəki süfrə hər tərəfdən 0,15 metr sallanır. Deməli, əslində o süfrə də bu boydadır. Bunun boydadır. Yəni, bunu tam əhatə edə bilir. Amma üstəlik hələm artığı da var 0,15 metr. Yəni, buradan 0,15 metr sallanır. Düzdür. Deməli, bax, bu 1,25 deyil. 0,15 metr də sol tərəfə sallanır. 0,15 metrdə həmçinin sağ tərəfə sallanır. 0,15. Baxın, həmçinin bu süfrə buradan da, bax buradan da, bax buradan, bu tərəfdən də belə göstərim sizə. Bax belə. İndi şəkili qoy tam çəkimində artıq. Bunu təsəvvür edə biləcəksiniz ya yox. Mən siz belə başa düşündə, yəni ki, ölçüləri sol və sağ tərəflərinə və ya yuxarı və aşağı tərəfinə 0,15 metr artırmalı. Yəni stolun ölçüsündən 0,15 metr uzundur. Sola da, sağa da, çünki sallanır. Ona görə də deməli bizim süfrəmizin forması bu formadadır. Təxmini şəkil çəkək. Yəni ki, uzunluğu nə qədər olacaq süfrəmizin? 1,25 metr olmayacaq ha. 1,25-in üstünə 2 dənə, 1,25-in, hələ yazıram burada, üstünə 2 dənə 0,15 metr gələcəm. Çünki bunun solunda da, sağında da 0,15 artığı var. Yəni ki, 0,15 üstünə gəl, 0,15. Buradan da cavab alınacaq 0,30, 1,55. Toplamanı artıq bir üstü, yəni ki, bu hissələrə öyrənmişik ətraflı şəkildə. Deməli, buranın uzunluğu oldu 1,55. Bu süfrədir güya belə. Açmışıq, tam göstəririk. Stoldan götürdü güya. Stolda olanda bilir ki, stolun ölçüsü qədərdir. Tam tutur, amma 0,15 də sallanıbsa, deməli, əslində 0,15 soldan, 0,15 sağdan artığı var. Yəni ki, stoldan daha uzundur. Topladıq. Eni, stolun eni nə qədər idi? 0,18 metr. Düzdür. Deməli, bunun da eni 0,18-in də üstünə 0,15-ləri gəlməliyəm. Çünki yenidən, bu stolun enidirsə, məsələn, düzdür. Stolun eni 0,18-dir. Amma buradan aşağıya 0,15 sallanıb, buradan aşağıya 0,15 sallanıb. Yəni ki, əslində bu süfrəni belə aşağıdan tutub, dartıb, qalxırsam, 0,15 buranın artığı, 0,15 buranın artığı olacaq. Ona görə topluyuruq. Burada cavab olur 1,10. 0,18-in üstünə 0,30-u gələndə 1,10 edir və ya 0-ı da silə bilərsiniz. Hələ ki, qoy qalsın. İndi, süfrənin kənara tikilmiş ipək lentin uzunluğu nə qədərdir? İndi bizdən ipək lentin, qoy 1,10-u da bura yazın. Bunun kənarlarına, bu təmin güyəsi süfrədir, bunun kənarlarına ipək lent tikiblər. Düzdür. Deməli, bu ipək lentin uzunluğu nə qədər tapmaqsa, biz nəyi tapmalıyıq? Sahəni perimetri. Əlbəttə perimetri. Çünki uzunluğu soğuşur bizdən. Uzunluq da ki, perimetridir. Deməli, perimetr nəyə bərabər olacaq? Düzbucağının perimetrinin düsturunu bilirik. 2 vurulsun. A üstə gəl B. Yəni ki, N üstə gəl uzunluq. Yəni, 1,10 üstə gəl 1,55. Bərabərdir. 2 vurulsun. Mötərizənin cavabı edir 2,65. 2-ni də 265-ə vuranda cavab 530 edir. Düz vurdum. 400, o da 130, 530. Vergüldən sonra 2 rəqəm vergül də bura qoymalıyam. 5,30 santimetr. Metr daha doğrusu. Metr nə demişlər?
5 tam %30 metre. Dümels fren kenarı dikilmiş ipek lenetin uzunluğu 5 tam %30 metredir. Veya 5 metre 30 santimetre de diyebiliriz. Veya 5 tam onda 3 metre de diyebiliriz. Sıfırı silsek. Ve salam. Bu olduğu 8. tapşırığın 1. sualı. Gel şekli bir tane tezden açalım bu şekli. 125 idi bu sayfa. 125. Kalemimizi götürelim. 8. sualın birinci sualını keçdik ikinci sualına. 8. tapşırığın ikinci sualı. Eni 3 tam onda 5 metre, uzunluğu 5 tam onda 5 metre olan otağa her tarafından 60 santimetre boş kalmakla kalça salınmıştır. Otağın kalça ile örtülmeyen hissesinin sahesini tapın. Yani kendi şeklinde göstereyim size. Bu bizim otağımızdı güya. Bu bizim otağımızdı. Düzdü mü? Ve dedi ki bu otağın eni 3 tam onda 5 metredi. 3 tam onda 5. Uzunluğu 5 tam onda 5 metredi. 5 tam onda 5. Bu otağa diğer her tarafta 60 santimetre boş kalmalı halça salınmıştır. Demeli, yani bir tane halça salıblar. Bak bakın halça. Bakın. Bu halça her taraftan ne kadar? Hani 60 santimetre boş kalır. Yani ki divarla bu halça arasında 60 santimetre boş mesafe var. Burada da 60 santimetre, burada da 60 santimetre, burada da 60 santimetre boş mesafe var. Sual nedir? Diyor ki otağın halça ile örtülmeyen hissesinin sahesini tapın. Yani ki, bak bu hissenin sahesini tapın. Bak bu hissenin, bak bu örtülmeyen. Bu halçanın örtülü de bu halçamız da güya böyle renkli bir şey kimi diyeyim. Halça örtülmeyen hisse budur. Bak bu hissenin sahesini tapın. Bunun için biz neyini yeriz? Bayağı da buna oxşar məsələ eləmişdik ki, böyük fiqurun sahəsini taparam. Böyük fiqurun sahəsini tapanda bu da onun içində orada. Bütövlükdə bunun içində nə varsa hamısı. Bu ağ hissə, bu xalçalı hissə hamısı bir yerdə sahəni tapmış olacaq. Sonra nə edirəm? Böyük sahədən bu kiçiyin sahəsini çıxaram. Əlimdə bu boş sahənin nə qədər olduğu qalar. Amma problem odur ki, biz hələ ki kiçik düz bucağının, yəni xalçanın ölçüsünün nə qədər olduğunu bilmirik ölçülərini. Amma rahat şəkildə bilərik. Çünki 60 santimetre 0 tam onda 6 metre demeydi de bunu genhinden çevirik. 60 santimetre beraberdir. Çünkü santimetre metre çevirinde 60 santimetre nedir? Metrin yüzde bir hissesidir. Düzdür. Çünkü 1 metre 100 santimetre de. Demek santimetre de metrin yüzde bir hissesidir. Yani ki 60 santimetre de yüzde 60 metre olacak. Yüzde 60'daki 0 tam yüzde 60 metredeki daha sıfır yazma manasız da 0 tam onda 6 kimi yazabilirim. Demek nedir? Demek benim halsamın ölçüsü aslında ne kadardı? Eğer otağım buradan buraya 5 tam onda 5'tiyse, 5 tam onda 5'tiyse, aslında ben bunları böyle birleştirseydim, bak bu xətler, boş hissələri, bunun da uzunluğu 5 tam onda 5 olardı. Bak bütöv, çünkü bunun karşı tarafı olardı, bütöv bir düz xət. 5 tam onda 5'tiyse bu da 5 tam onda 5 olardı. Ama aslında bu 0 tam onda 6'dır, buradan buraya mesafede 0 tam onda 6. Yani iki tane 0 tam onda 6'nı 5 tam onda 5'ten çıkmalıyım ki, ben sırf buranın uzunluğunun, bak bu düz bucağının uzunluğunun ne kadar olduğunu tapım. Yani 5 tam onda 5'ten çıkıram 2 defa 0 tam onda 6'ını. 0 tam onda 6, 0 tam onda 6. Şimdi uzatmıram çok. Çıkma emelini bir sonluk kesin. Yani ki 5 tam onda 5'ten bu fikirleşin. 5 12 43. 4 tam onda 3 cevap alınır. 4 tam onda 3 metre. Demeli. Buranın uzunluğu oldu. 4 tam onda 3. Tapdıq. Eyni şeyi en tapmaq için istifadə edecek. Burası 3 tam onda 5 metredirsə, deməli əslində bak belə bunları birləşdirsəm, bak belə. Bunu bütöv birləşdirsəm, burada 3 tam onda 5 metre olacak. Çünkü 3 tam onda 5'in karşı tarafıdır. Ama əslində bu hisseler 0 tam onda 6 metrelik hisselerdir ve buralar boşdur. Mənim düz bucağımın eni nə qədərdir? Ümumi 3 tam onda 5'dirsə, 3 tam onda 5'dən çıxmalıyam 2 dəfə 0 tam onda 6'ını. 3 tam onda 5 çıxılsın, 0 tam onda 6 çıx, 0 tam onda 6. Yani bir tane bura göre, bir tane de bu tarafa göre çıxıram. Çıxanı da olur 2 tam onda 3 metre. Deməli buranın ölçülərini tapdım. Bu xalçanın ölçülərini tapdım. 4 tam onda 3 ve 2 tam onda 3. Onda xalçanın sahəsi nə qədərdir? Tapmaq üçün S bərabərdir xalçanın sahəsi. 4 tam onda 3'ü vurmalıyam 2 tam onda 3'e. Yani vuraq 43'ü 23'e vuranda cevap ne çeyiz de? Vergülsüz vuruq da bildiğimiz kimi. 869, 89 səhv eləmədimsə. Yani tezden düşünün. 860 o da 120. 989 bəli.
Virgülden sonra bir rəqəm, virgülden sonra bir rəqəm, deməli bir burada, bir burada, iki virgülden sonra iki rəqəm olmalıdır. Qoydum virgülü bura ki, virgülden sonra iki rəqəm olsun. Deməli xalçanın sahəsi 9-dan 189 kvadrat metrdir. Bəs ümumi otağın sahəsi nə qədər idi? Böyük fiqurun, yəni 5 tam 10-da 5-i, 3 tam 10-da 5-i vurmalıyam. S bərabərdir 5 tam 10-da 5-i vurmalıyam, 3 tam 10-da 5-i. Yəni ki 55-i 35-ə vururuq. 55-i 35-ə vuranda 1500, 1650, 1925 səhv eləmədimsə. Mexaniki səhvlərim olsa üzr diləyirəm. Mən şifahi edirəm ki, çox vaxt getməsin. Mən baxım təzə 1500, 1650 düzdür. 1925 mənə gəl səhv eləməmişəm. Deməli burada vergüldən sonra bir rəqəm, vergüldən sonra bir rəqəm. Deməli bir burada, bir burada iki vergüldən sonra iki rəqəm olmalıdır. Qoydum vergül oldu 19-dan 125 kvadrat metr. Nə demişdik biz? Demişdik ki, bir dənə şəkildə tezdən qayıdım. Bütöv buranın sahəsi 19-dan 125-dirsə, xalçanın sahəsinin içindən çıxsam, əlimdə qalan hissə boş hissənin sahəsi olacaq. Deməli 19-dan 125-dən 9 tam %89-u o belə eləyim, alt-alta çıxım. Çıxacağım. Çıxıram 19 tam 125, 9 tam %89, 9 tam %89. 15 çıx 9, 6. Burada nə qalıb? 1, çünki 10-luq vermişdik bura. 11 çıx 8, 3, vergülü saldım aşağı. Burada nə qalıb 8, çünki burada 11-dən 8 çıxdım, buradan 10-luq götürmüşdüm. 8-dən 9 çıxmağı olmur, 10-luq götürürəm buradan. 18 çıx 9, 9 cavab oldu. 9 tam %36 kvadrat metrdə kvadrat metr. Bu da oldu bizim neçənci sual idi bayaqdan hələ elədik. 8-ci tapşırığın 2-ci sualının cavabı. Gəlin şəkli tezən açaq. Səhifə 125. Qələmi götürdüm. 8 yox çox düşdüm. 8-ci tapşırığın 3-cü sualı. Ölçüləri 24 metrin 32 metr olan sahəyə 40 santimetre 80 santimetre ölçülü daşlar döşənməlidir. Bunun üçün neçə belə daş lazımdır? Yəni nəyinizik? Böyük hissənin sahəsini tapsıyıq. Sonra bu balaca daşların sahəsini tapsıyıq. Sonra baxsıq ki, böyük sahəyə neçədən bu balaca daşların sahəsinə yerləşir? Yəni ki, bunun sahəsini bunun sahəsinə bölcük. Bunun haqqında danışmışdıq əvvəlki dərslərdə. Amma ki, bu metrlə verilib, bu santimetrlə verilib. Ona görə də bu metri santimetrə çevirəcəm. Metri santimetrə çevirmək üçün də biləm ki, 24 metr, yəni deyirəm, ölçü vahidlərini bilməyənlər, ölçü vahidləri yazsın YouTube-da, bizim videoda çıxsak, oradan ölçü vahidlərini öyrənə bilər çevirmələri. 24 metr neçə santimetrdir? 2400 santimetrdir. Çünki 1 metr 100 santimetrdir. Ona görə də 24-ü 100-ə vurduq. Bəs 32 metr neçə santimetrdir? 32 metrdə, həmçinin 32-ni 100-ə vuracaq, 3200 santimetrdir. Santimetr. Onda həmin bu sahə nə qədədir? Bunun sahəsi nə qədədir? 2400-ü vurmalıyam 3200-ə. 3200-ə. Bərabərdir. Bir dənə şifahi vuraq. 24-ü 32-yə vuranda 640, o da 120, 768 səhv eləmədimsə. 640, 768. Mən qədər səhv eləmədim. 2, 4 dənə də 0 burada var. 4 dənə 0-ı da yanına əlavə edirik. Neçə oldu? 7 milyon 680 min kvadrat santimetr. İndi bu balaca fiqurun da sahəsini tapaq. Yəni ki, nə demişdi? Anı buradaydı. 40 santimetr, 80 santimetr ölçüsündə daş idi. Mən bunun da sahəsi tapmaq üçün 40-ı 80-ə vuracaq. 40-ı vururuq 80-ə. Yəni ki, 4 vuru 8, 32. 2 dənə 0-da yanına yazırıq. Oldu 3200 kvadrat santimetr. İndi bu böyük sahəyə bu balaca daşlardan neçədən yerləşir? Tapmaq üçün 7 milyon 680 mini, yəni ki bu ədədi bölməliyik 3200-ə. 3200-ə. Görək neçəyəcək? Yəni siz bu çubuğu bölməklə bölə bilərsiniz. Mən şifahi bölməyi çalışacağam. 2 dənə 0 buradan, 2 dənə 0 buradan indidən silim. Deməli, 76 içində 32, 2 dənə, 64, 13 qalır. 138-in içində 32, 120, 6 dənə, 100, yox, yox, çox götürdüm. Neçə qalır burada? 64, 12, hə, 128-in içində 32, 4 dənə. 4, 2 dənə də 0 yanında. 2400. 2400, və salam. Deməli, sualımız nə idi? Bunun üçün neçə belə daş lazımdır? 2400 dənə belə daş lazımdır. Çünki
2400'ü 3200'e vuranda 7 milyon 680 bin eder. Yani ki 7 milyon 680 bin kvadrat santimetre içinde 2400'üne 3200 kvadrat santimetrelik saha var. Demek ki 2400'üne hemen daştan koyabilirik. Bu da oldu bizim 8. tapşırığın sonuncu, yani ki 3. sualı. Yani bunu pozanla sileyim. Bunu sileyim. Geçelim 9. tapşırığa. Kalemi tezden götürdüm. 9. Bir bakalım 7-8'i kurtardık. 9. Şekildeki her bir büyük metlakın sahesi 0 tam %32 kvadrat metre. Küçük metlakın sahesi ise 0 tam %4 kvadrat metredir. Metlak döşenmiş sahe neyse kvadrat metredir. Bakalım. Demeli, okudum şerti. Tezden sola bakıram. Böyük metlak deyəndə yəni ki bu qırmızıları nəzərdə tutur. Kiçik metlak deyəndə bu balacaları nəzərdə tutur. Ne demişdi bizə? Böyük metlakın sahəsi 0,32-dir. Kiçik 0,14-dir. Metlak döşənmiş sahə neçə kvadrat metrdir? Bu setin nə var ki? Toplayaram da hamısını. Sayaram ki neçənin nə balacı var? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. Düzdür. 12 dənə balaca metlak var. Deməli 12-ni vuraram neçəyə? Balaca metalın sahəsi neçədir? 0 tam %4. 0 tam %4'e. 12'ni vurdum 0 tam %4'e. Cevap verir 48. Düzdür. 12'ni 4'e vurdum 48. Vergilden sonra 2 rəqəm. Vergilden sonra 2 rəqəm. Boş hissəyə 0 yazdım. Deməli tapdım ki 0 tam %48 kvadrat metrdir. Tam eləm cevabı tapmamışam ama bu balacalar tutduğu sahə 0 tam %48'dir. 3 tane de var. 1, 2, 3 tane de böyük metlak var. Böyük metlakın da sahesi 0 tam %32. Demek ki 3 tanesi ne kadar olacak? 3'ü vuranda 0 tam %32'ye. 3 vur 32 96 eləyir. Vergülden sonra 2 rəqəm. Vergülden sonra 2 rəqəm. Boş hissəyə 0 yazdım. Cevab oldu 0 tam %96 kvadrat metre. Ve bunların cəmi, çünkü bak indi bak bunları toplamayalım. Çünkü bu 3 tane ne kadar saat tutur bildim. Bu 12 tane bazı ne kadar saat tutur bildim. İndi hamısı biri ne kadar saat tutur bilmek için 0 tam %48'in üstüne 0 tam %96'ını gelmeliyim. O ne sayacak? 1 tam %44 kvadrat metre. Gömdüz topladım. 90, 40, 136. Düzdür. 1 tam %44 kvadrat metre. Bu oldu birinci sualın cevabı. Yani ki 9'un tapşırığın birinci sualının cevabı. Keçək ikinciye ama bir tane pozanla bunu da silim. Gözümüzü yormasın burada. Kalemi götürdüm. İkinciye. Burada indi balaca metlaklar 0 tam %4 idi. Gəlin bazıları sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 28. 28 dənə balaca metlak var. Her metlakın balaca metlakın sahəsi 0 tam %4 idi. Onda 28 dənəsinin sahəsi neçə olacak? 28 0 tam %4'e vuram. Yani ki 4'ü 28'e vuranda 112 elir. Yazdım buraya 112. Ama vergülden sonra 2 rəqəm var. Mən de vergül elə yerə qoyuram ki vergülden sonra 2 rəqəm olsun. Cevab oldu 1 tam %12 kvadrat metr. Bu balaca metlakların tuttuğu sahədir. Şimdi bu 3 tane de böyük metlak var. Böyük metlaklar 0 tam %32 idi. Yine de 3'ü 0 tam %32'ye vururuq. Cevap olur 0 tam %96 düz yazdım kvadrat metr. Ve şimdi bu ikisini bayağı olduğu kimi toplamalıyam. 1 tam %12'nin üstüne 0 tam %96'ını gəlməliyəm. Deməli 2 tam %8 kvadrat metre. Mən şifahı topladım. Siz alt alta baxın yenidə. 112 bu da 90 202 o da 6 208 vergül de burada düşür. Düzdür. 2 tam %8 kvadrat metre. 9'unu tapşırdığında işimiz bitti. 2 tane şekil vardı. İkisinin de sahəsini tapdım. Gəl biraz bunu böyüdüm. Keçək 10. suala. 9 iddia bu. Keçdik 10. suala. 10. sual nedir? Deyir ki, tərəfinin uzunluğu 100 metre olan kvadrat şekilli parkda, deməli bir dənə kvadrat şekilli park var. Böyle şekilde çekek. Kvadratdır bu belə. Çekirəm ki, siz baxıb rahat başa düşəsiniz. Deməli bunun tərəfinin uzunluğu 100 metrdir. 100 metr. Bəs bu bir tərəflər, onlar da 100'dür. Çünki kvadratın bütün tərəfləri bərabər olur. Daha yazmıram. Bu, bu, bu. 4 də bir-birinə bərabərdir. Deməli kvadrat şekilli parkda
Verilen ölçülerde obyektleri necə yerleştirirdiniz? Ha, sual verir bize. Parkta yaşıllık sahə neçə kvadrat metredir? Ha, bu sualları cevap tapacağız. Her 10 metre 1 santimetre kabul etmekle parkın planını çekin. O cesizlikti. Ben burada santimetre falan ölçebilirim. Təxmini şekiller çekebilirim. Çektiğiniz planları müqayisə edin. Yaxşı. Birinci bunu başlayalım size. 100 metre bir bilet çekin. Siz defterde xəttkeşlə bilirsiniz ki, her 10 metre 1 santimetre çekmelisiniz. 100 metre için neçə 10 metre var? 100'ü 10'a bölsen 10. Düzdür. Ve siz demeli defterde, bak, böyle mən kvadrat çekmemişim təxmini. Siz her tarafı 10 santimetre olan kvadrat çekin. 10 santimetre. Çünkü her 1 santimetre 10 metre demeydim. 10 santimetre. Elə təsəvvür edin ki, mən her tarafı 10 santimetre kvadrat çekmişim. Xəttkeşlə ölçün, rahat şekilde çekin. Çek düz. Çekenden sonra yine məlumatlar verib. Deyib ki, 240 kvadrat metrelik voleybol meydançası var. 240 kvadrat metrelik. 240 kvadrat metre deyirsə, ümumiyyətlə, göy çəkərdim də mən de. Belə deyək. Birincisi hələ onu fikirləşin ki, buranın sahəsi nə qədər olmalıdır? S bərabərdir. Yüzü yüzə vuranda, çünki bir kvadratın sahəsini necə tapırlar? Tərəfi özünü özünə vururlar, yəni ki, tərəfin kvadratını tapırlar. 10.000 kvadrat metre olur. Yəni, əslində, həmin o sahənin, kvadrat şəkilli parkın sahəsi 10.000 kvadrat metredir. Və bunun 240 kvadrat metri voleybol meydançasıdır. 240 deyirsə, voleybol meydançası biz necə çəkək? Məsələn, 40-ın 6, yox, o çox enli olar. Fikirləşək, bir dənə necə çəkə bilərik? Neçə vuranda 240 ilə, amma birbirine daha yaxın ədədlər olsun da, çox uzaq olmasın onlar. 4 vur 60, 12, 20. 12-ni 20-yə. 12-ni 20-yə çəkərəm. Yəni ki, 12 metr, bir dənə burada voleybol meydançası çəkərəm. Şekil çəkdiyiblər axı bizə çəkin. 12 metrin 20 metre. Mən təxmin çəkirəm, dəqiq deyil. Siz ama koy yazın bura. Məsəl üçün, bura 20'dir güya. 20 metr. Metr nədir ama? Burada 12 metr. Ama siz dəftərə çəkəndə bunu neçə santimetre çəkəcəksiniz? Hər 10 metr neydi? Bak 20 12 vuranda 240 yerdə şərtimi ödəyir. Bu heç. Ama dəftərə çəkəndə bir dənə belə şəkil çəkmək üçün. Siz bu 20 metri neçə santimetre çəkməlisiniz? 2 santimetre. Çünki 10 metri siz 1 santimetrenin əvəz ediyorsunuz. Yəni ki 20 metr 2'dən 10 metrdir. Yəni 2 santimetre bura çəkirsiniz. Bak bunlar birisi 10 santimetre, 10 santimetre, 10 santimetre bunu çəkmişsiniz. 2 santimetre belə. Bu da 1 tam 10'da 2 santimetre. Yəni ki 1 santimetre 2 millimetre. Xəttkeşdə görürsünüz də, 1 santimetre 2 millimetre de bunu çəkirsiniz. Bu bizim V yazımda boş. Voleybol meydançamız oldu. Siz bunu səliqəli şəkildə çəkirsiniz. Tam hamısını dəqiq dedim ha sizə. Başa düşün ama. Sonra dedi ki 300 kvadratmetre uşaqlar üçün olan oyun meydançası. Uşaqlar üçün oyun meydançası fikirləşəm 15-i 20-yə vuranda 300 eləyir də düzdür. Ölçülər də oxşar qaşayındır. 15-i 20-yə bir dənə nə edərəm? Oyun meydançası dikərəm burada. Məsələn o da qoy burada olsun da. Kim harda istəyir çəkə bilər ha burada problem yoxdur. 15-in 20-yə. Güya bura 15'di, mən təxmini çəkirəm. Bura 20'dir. Ama siz dəqiq necə çəkəcəksiniz? Bak 15 metrin 20 metrə. Ama siz necə çəkəcəksiniz? 15 metr nə qədər olacaq? 1 tam 10'da 5 santimetre. Yəni ki 1 santimetre 5 millimetre. 3 dama. Dəftərlə götürən təxmin olacaq. 3 dama olacaq. 1 santimetre 5 millimetre. Bunu çəkdiniz. Bu oldu 15 metr. 20 metr. Neyse santimetre olacak. 2 santimetre, 2 santimetre. Bəli. Çünkü her 1 santimetre 10 metre deməkdir. Deməli 2 santimetre çeksem 20 metre əvəz edəcək mənim üçün. Düzdür. Bunu da çek düz. Son edib bizə. Qalan hissede yaşıllıqdır. Qalan buralar da yaşıllıqdır. Buralar da yaşıllıqdır. İndi sualımız nədir? Deməli sual yoxdur ki. Neyse kvadratmetrdir. Ha yox var. Necə yerləşdirdiniz? Yerləşdirdik. Deyir ki parkda yaşıllıq sahə neyse kvadratmetrdir. Heç nə. Ümumilikdə, bak 10.000 tapmışdır da, ümumilikdə parkın sahəsi 10.000 kvadrat metrdirsə, voleybol meydançası 240, uşaqlar üçün oyun meydançası 300 isə, 240 ilə 300'ü topluyuram, 240 üstə gəl 300 neçə elədir? 540, deməli 540'lıq hissə doludur, yəni ki orada meydançalar tikilib. Nə qədər hissəsi yaşıllıqdır, boşdur, deməli 10.000-dən çıxaram 540-ı. 10.000-dən də çıxırsınız 540-ı, 3 saat vaxt gəlməsin, cavab nə alınsa o da olur. Parkdakı yaşıllıq sahənin neçə kvadratmetr olduğunu göstərən ədəd. Gəlin bunları silim, keçək növbəti tapşırığımıza. Çünki 10-cu tapşırığı tam bitirmiş olduq. Sildim bunları. Keçdik 11-ə. Bu səhifənin sonuncu tapşırığına.
Şekildeki A, B, C, D ve M, N, O, C. Dört bucaqlıları kvadrat şekilli sahələrdir. Yani bak, bu yekədə kvadratdır. Bu A var, A, bu da kvadratdır. M, N, O, neyse idi? M, N, O, C. Neyse, bunlar kvadratdır. A, B, C, D'nin perimetri 100 metredir. Bak, buranın perimetri 100 metredir. Biz de bilirik ki, perimetri neye beraberdir kvadratta? 4 vur A'ya. Yani tarafı ölçüsün 4'e vuran da kvadratın perimetri tapır. Çünkü 4'ü eyni tarafdır. Onda bu kvadratın bir tarafı neye beraber olmalıdır? A neye beraberdir? Kvadratın bir tarafını tapmak için perimetriyi 4'e bölmeliyik. Çünkü perimetri nedir? 4'e vurulup perimetri tapıldı da taraf. Tezden tahmasını inemeliyim. Perimetri 4'e bölmeliyim ki tərəfi tapım. Bak, bu düsturu ezber bilirsiniz. Bilmirsinizsə öğrenin. Ona göre de ben bu yekə kvadratın bir tarafı neye beraber tapmak için perimetrin 100 olduğunu bilirəm. 100'ü 4'e bölsem bir tarafının 25 metre olduğunu tapmış olarım. Göysu vabşen ne verir məsələdə? MNOC'nin perimetri 40'dır. Ben bunu da bir tarafını tapmak için A1, A2 yazdım ki bilinsin nedir. Yani ki bunun bir tarafına kadar tapmak için yine de perimetri 4'e bölmeliyim de. Düzdür. Perimetri bunun 40'dır. 40'ı bu defa 4'e bölürüm. 40 böl 4 beraberdir 10 metre. Tapdıq ki bunun da bir tarafı 10 metredir. Lap yaxşı. Sualımız nedir biz? Olarsa rəngli hissənin sahəsini tapın. Bak, buranın sahəsini tapın. Əla. Bu yekə kvadratın sahəsi nə qədərdir? Bak, bu yekə kvadratın sahəsi nə qədər? Tapmaq üçün neyinə məliyəm? S1 bərabər neyinə məliyəm? Bunun tərəfi 25-dir də. Yekə kvadratın bir tərəfi 25-dir. Neyinə məliyəm? 25-i 25-ə vurmalıyam. Çünki kvadratın tərəfi tamamen tərəfi kvadratı yüksəlir. Yəni ki, özünü özünə vurur. 25-i 25-ə vuranda cavab olacaq 625 kvadrat metr. Bəs bu balaca kvadratın sahəsi nə qədərdir tapmaq üçün? Yenə də tərəfini, bir tərəfin 10 olduğunu bayaq tapmışıq. Onu vuracağıq ona. Cavab neçə oldu? 100 kvadrat metr. İndi bu yaşıl, yəni ki, rəngli hissənin sahəsinə qədər tapmaq üçün ümumi 600-dən bu ağ hissənin sahəsini çıxsam, 100-ü çıxsam, əlimdə yaşılın sahəsi qalacaq. 625-dən daha doğrusu. 625-dən də çıxırsınız 100-ü, cavab olur 525 kvadrat metr. Və salam. Ümid edirəm ki, fikrimi tam çatdıra bildim. Video dərsi bəyənmişsə like edin, bəyənməmişsə unlike edə bilərsiniz. Ne deyəcəydim? Eğer her hansı bir səhv olsa, danışığım zamanı qüsur olubsa, tez-tez danışıram, fikrimi yayına bilər, hansısa sözü səhv deyə bilərəm, fikrimi düzgün ifadə edə bilmərəm, üzrlü sayın və komentlərdə yazıb bildirə bilərsiniz. Başqa nə? Heç nə? Ağlıma heç nə gəlmədi, yorğunam. Həmişə ne deyirdim? Və salam. Diqqətinizə görə çox sağ olun. Sağ olun.